Yurdumuzun doğma marketi Araz supermarketlər şəbəkəsi əhalinin məşğulluğuna ciddi töhfə verir. Şirkət yeni vakansiyalar üzrə işə qəbul elan edir. Araz supermarketlər şəbəkəsi mağazalarda Xonça Şirniyyat fabriki və logistika mərkəzində işə qəbul elan edir. Mağazalarda satıcı, kassir, fəhlə, xadimə, Xonça fabrikində satıcı, bişirici, təndir və dönər ustası, logistika mərkəzində isə fəhlə, mal toplayan, təhlükəsizlik əməkdaşı, sürücü, sürücü köməkçisi vakansiyaları üzrə çalışmaq istəyən şəxslər müraciət edə bilərlər. Yurdumuzun doğma marketi Araz supermarketlər şəbəkəsi işə qəbul elan edir. Yaşı 18-65 yaş arası olan şəxslər Araz mağazaları, Xonça Şirniyyat fabriki və Araz logistika mərkəzində işləmək üçün müraciət edə bilərlər. Araz öz əməkdaşlarına karyerada yüksəliş imkanı, təcrübəyə görə əmək haqqı artımı, evə yaxın ərazidə işləmək imkanı yaradır. Araz supermarketlər şəbəkəsi mütəmadi olaraq əhatə dairəsini genişləndirir. Paytaxtla yanaşı müxtəlif bölgələrdə yeni filialların açılması həmin ərazilərdə yaşayan insanların məşğulluğuna böyük töhfə verir. Belə ki, Araz ümumilikdə 13 mindən artıq şəxsi işlə təmin edir ki, onlardan 8 mindən çoxu mağazalar üzrə fəaliyyət göstərir. Arazın iki işə qəbul mərkəzi fəaliyyət göstərir. Mərkəzlərdə işə qəbul edilən əməkdaşların peşəkarlıqlarının yüksəldilməsi, onların bilik bacarıqlarının artırılması istiqamətində təlimlər təşkil edilir. Mərkəzlərin yaradılmasında məqsəd iş axtaran şəxslərin müraciətlərinin vahid mərkəzdən idarə edilməsi, bu müraciətlərə baxılmasının operativ aparılması, həmçinin işə qəbul edilən şəxslər üçün orientasiya və təkmilləşdirmə təlimlərinin bir ünvanda keçirilməsidir. Araz mağazaları, Xonça Şirniyyat fabriki və logistika mərkəzində işləmək istəyən şəxslər işə qəbul mərkəzlərinə müraciət edə və ya 055 928 82 055 967 20 telefon nömrələri ilə əlaqə saxlaya bilərlər. Mərkəzlər Nizami rayonu Məmmədəli Şərifli küçəsi 25, Nəsimi rayonu Səməd Vurğun küçəsi 187 ünvanında yerləşir. Daha ətraflı məlumatı Araz supermarketlər şəbəkəsinin rəsmi saytı və sosial media hesablarından əldə edə bilərsiniz.